özünün, getdiyin məkanın, bişirdiyin yeməyin şəklini və ya videosunu paylaş, 10 minlərlə baxış topla, sosial media fenomeni olur. Reklam şirkətləri sənə təkliflər yağdırsın və pul qazan. Günümüzdə bu artıq bir peşə sayılır və influencer adlanır. Təəssüf ki, Azərbaycanda fenomenlik daha çox söyüş və ya çılpaq videoların paylaşılması kimi başa düşülür. Belə videolarla pul qazananlar xüsusilə yeniyetmə və gənclərə pis nümunə olurlar. Bir mənasız davranışla minlərlə manat qazanırsansa, o zaman 4 il universitet oxumaq nəyə lazımdır? Haqlı sualdır, amma qorxulu tendensiyadır. Təəssüf ki, bugün gənclərin qəhrəmanları bir çox halda sosial media fenomenləridir. Sosial mediada pul qazanmaq asandır mı? Vergi ödəmirsənsə, deməli asandır. Dünyada influencerlər qazandığı puldan dövlətə vergi ödəyirlər. Azərbaycan qanunvericiliyində də influencerin vergi ödəməsi nəzərdə tutulur. Amma təcrübə göstərir ki, onların çoxu bu pulu dövlətə ödəmir. Mekanizm tam işləyə olsaydı, TikTok biabırçılığına müəyyən qədər çare də tapmaq olardı. Sosial media platformalarından geniş istifadə istehlakçıların satın alma vərdişlərinə və reklam bazarı trendlərinin şaxələnməsinə təsirsiz ötüşmür. İndi influencerlər markaların məhsullarını təqdim etmək üçün effektiv vasitəçilərdən biri kimi qarşımıza çıxır. Lakin bu populyarlıq və məhsul təqdimatı vergi və reklam sahəsi ilə bağlı yeni sualları gündəmə gətirir. Sosial media fenomenləri vergi ödəyirmi? Təqdim etdikləri reklam məzmunlarına necə nəzarət olunur? Həvva Səfərova bir neçə sosial media kanalı üzrə təxminən 150 mindən çox izləyici auditoriyası olan influencerdır. Deyir, fiziki şəxs kimi sahibkarlıq fəaliyyəti ilə məşğul olduğu üçün vergi ödəyicisidir. Lakin heç də bütün influencerlar hazırda vergi öhdəliklərini yerinə gətirmir. Faiz yetəri qədər yüksəkdir, bununla çox razıyam. Çünki, belə deyək də, 5%-dən, 7%-dən bir dəfəlik 20%-ə qalxmaq, bəli, çox ciddi rəqəmlər deməkdir. Amma bir digər faktor da var ki, bunu qazanan adam ödəyir. Yəni, dolayısıyla biz necə? Biz hər zaman deyirik ki, biz ancaq qazanaq, amma xərclənməyək, öhdəliklərimiz olmasın və s. Amma sonradan da hər şeyi artıqlamasına tələb etməyə bacarır. Bununla belə əldə olunan bütün növ gəlirlərin vergiyə cəlb olunmasının doğru olduğunu düşünür. Hətta bu, sosial media paylaşımlarından əldə olunan gəlirlər olsa belə. Bu yaxınlarda eşitdim ki, qeyri-rəsmi işləyən işçilər belə məsuliyyətə cəlb olunurmuş. Məsəl üçün, mən buna sevindim. Çünki nəyə görə? Mən vergi ödəyicisiyəm. Mənim adıma 6 əməkdaş var, düzdür. Mən bunların DSMF-dən tutmuş hər şeyinə qədər ödəyirəm. Və dolayısıyla mənim xidmətimin də qiyməti qalxır, düzdür. Çünki öhdəliklərim var. Amma yan qonşuda, nümunə verəcəm, yan qonşuda qeyri-rəsmidir hər kəs. Sadəcə DSMF belə səhvləmirəmsə 29% deməkdir, mükəlləfiyyət deməkdir. 29% ödəmir, avtomatik olaraq onun xidmətinin qiyməti məndən 29% ucuz deməkdir, düzdür? Və mən burada rəqabət apara bilmirəm. Dünya üzrə milyardlarla internet istifadəçisinin ən çox faydalandığı kommunikasiya alətlərindən biri sözsüz ki, sosial media platformalarıdır. Ötən il ən çox istifadəçisi olan və iOS ilə Android sistemli mobil cihazla ən çox yüklənən tətbiqlər arasında top 5-də Facebook, Instagram, YouTube və WhatsApp yer alıb. Təkcə TikTok indiyə qədər istifadəçilərinə 10 milyard dollardan çox ödəniş eləyən şirkət olaraq rekord göstərib. Bəs sosial mediada paylaşılan reklam postları istehlakçıların qərarlarına necə təsir göstərir? Əsasən mən necə deyim, reklama çox önəm vermirəm. Məsələn, hər hansı bir məhsulu etibarlı şəxslərdən, YouTube-da, məsələn, influencerlar olsun, onlar təqdim edirlərsə, ona uyğun, əgər bəyənirəmsə, mən də gedib alıram. Reklam xarakterli deyil desə də, biz bunu qəbul edirik ki, reklam xarakterlidir. İnstagramda gördüm məhsulu, qarşıma çıxdı elə kəşfətdə, baxdım, qiyməti maraqlandım, soruşdum, aldım. Əksərən xoş olunur deyə hər hansı bir paylaşıma baxıram, məlumat verici, o anda qarşıma çıxır. İstəyirsəmiz əsəbləşmiş oluram, amma çox vaxtda həmin reklamlar faydalı olur. Xeyr, heç bir marağımı çəkməyib mənim, yəni düzün danışsaq. Ancaq falan yeməkləri orada reklam olunanda, ancaq onlar da gündəlik istifadə elədiyimiz yeməklərdir. Mütəxəssislər hesab edir ki, reklam xarakterli hər bir paylaşılan məzmunda bu postun reklam olduğuna dair məlumat qeyd olunmalıdır. Bu, istehlakçı hüquqları baxımından da vacibdir. Azərbaycanda müəyyən mənada qanunla tənzimlənsə də, hal-hazırda buna nəzarət mexanizmi yoxdur və hər hansısa bir təq nəzərdə tutulmuyub ki, sosial mediada bunu istifadə edəndə mütləq bu təqlə bölüşmək lazımdır. Birinci boşluq buradadır, yəni Türkiyədən fərq ondadır. İkinci məsələ, Türkiyədə artıq influencer sertifikatı deyə bir sertifikat qəbul olunmağa başladı. Bunu məhsul orqan
təqdim edəcək influencerlara. Artıq influencerlar sertifikasiyadan keçdikdən sonra sertifikat sahibi olacaqlar. Hansı ki, həm izləyici önündə, həm də reklamını etdiyi müştəri önündə bir məsuliyyət sahibi olacaq. Sosial media alətlərindən istifadə edərək gəlir əldə edən şəxslərin vergi öhdəlikləri məsələsini Dövlət Vergi Xidmətində şərh etmədilər. Amma bildirdilər ki, sosial şəbəkələrdən gəlir əldə edən şəxslər öz gəlirlərini bəyan etməli və müvafiq şəkildə vergilərini ödəməlidirlər. Hazırda bu sahəyə nəzarətin təkmilləşdirilməsi üzərində iş gedir. Bütün bunlarla belə, günü-gündən istifadəçi sayı artan sosial media kanalları əksər hallarda reklam qanunvericiliyi ilə yanaşı ciddi şəkildə insan hüquqları pozuntularına da yol aça bilir. Övladlarını canlı yayımlara çıxardaraq pul qazanmağa alət edənlər, hətta uşağa söyüş söydürərək diqqət cəlb etməyə çalışanlar, diqqətli olsunlar. Çünki bu birbaşa uşaq istismarıdır və qanunvericilikdə belə şəxslər barəsində ciddi cəza tədbirləri nəzərdə tutulur.